Aziz hörmətli vətəndaşlarımız, bugünkü bu hadisə Ukrayna keçidiyinə görə vəziyyət çox gərgin olduğuna görə özünüzü biraz qoruyun və panikaya düşməyin. Çalışın evlərdə qalmağa. Biz bu hər halda hökumətlə və komitəyə əlaqədəyik. İnşallah birinci gün, ikinci gün əlavə bir dəfə qaynar xətt yaranacaq və əlimizdən gələn kömək dəstələyəcəyik. Bugünkü gündə, bugünkü vaxtda, indiki zamanda bizim hökumətimiz bizi boş qoymayıb, indiki zamanda axtarırlar yol. Bir imkan olan kimi bizim cəmiyyətimiz, istədiyimiz vətəndaşlarımız vətənə getmək üçün o şərait yaranacaq. İndiki bu dəqiqə mən sizə xahiş edirəm və necə deyirlər, bir böyük kimi də sizdən xahişim odur ki, evlərdən çıxmayın və çalışdığınız yerdə özünüzü qoruyun. Harbisi şəhərdə, böyük şəhərdə yaşayan Azərbaycanlılar varsa, evlərdə, binalarda bomba 5 olan yerdə də axşamlar ya gündüzlər bombalayanda düşün bomba 5. Və ən təhlükəli bu dəqiqə şəhər arası getməkdir. Bir şəhərlərin arasında yollarda bilmirlər, düşürlər texnikada, BTR-lər var, tanklar var, atışma gedir. Onun üçün bu momentdə çalışın ki, bu şəhər arasında əlaqanın biraz kəsin, hər kəsən qalsın öz evində. Öz evində və imkan olan yerində özünüzü qoruyun. Bir-iki gün səbir edin, Allah səbir versin sizə və bir-iki günə inşallah hər şey düzələr və bizim hökumətimiz bizə dəstək verəcək. Komitə ilə biz hər zaman biz əlaqədəyik və komitə də bizə məlumat verəcək. Nə zaman olanda imkan, kim istəsə bizim vətənimizə qayıdacaq. Çox sağ olun, sağ olun.